bütün gün səhər-səhər tezdən dururam, dizimi qoyuram yerə Allaha yalvarıram ki, ay Allah, mənim canımı can ver, azaramayım, camatın borcunu verim. Allah haqqı, Quran haqqı, Allaha yalvarıram ki, mənə sağlıq ver, heç kim yanda göz körgəli olmayım, hamının borcunu verim. Deməsinə ki, tək qadında Allah da bizi pul aldı, vermədi. Eb yoxdur, o ac qalmağımı heç kim bilmir. Amma borcu verməsəm, hamı biləcək ki, kim sallatmışam, borcu vermirəm. Allah hamı da olsun. Hər vaxtınız xeyir, əziz və hörmətli izləyicilər, hamınızı salamlayıram. Dəyərli dostlar, əziz böyük ailəmiz. Bugünə olan ikinci videomuzu çəkirik. Çəkilişimiz Bərdə rayonunun Gülgəzdi kəndindədir. Kənd sakini Salih xanımın yaşadığı ünvanda. Dünən də biz bu kəndə gəldik Salih xanımın problemi ilə bağlı və nəticəni inşallah videomuzu izləyib görərsiniz. Biz hal-hazırda əlimizdə 100 manatlıq ərzaq, tərəvəz və digər məhsullar alıb gətirmişik ümumilikdə. Görək videomuzu sona qədər izləsəniz, bilərsiniz. Ha. Deməli, sakit durun. Hörmətli izləyicilər, Salih xanım zəhv vurdu ki, bəs dünən çəkdiyiniz bir xəbər varmı? Demişəm ki, 120 manat sizə yardım gəlibdi. Rusların canına yəni hələ bilmir. And ol Allah görə reaksiya nədir? Vəziyyət bombadır. Axşamı xeyir qoçaq qız. Axşamınız xeyir, xoş gəlmisiniz. Necəsiniz, nə var, nə yox? Sağ olun, bəbək, sağ olun, xoş hər gəlmisiniz. Hər kəsin sevgisini qazanmış, qoçaqlığınla, mərdliyinlə. Sağ olun. Tamaşaçılarımızın yüreğinə fəth edən hanım. Necəsiniz? Biraz yaxın gəlin zəhmət olması. Nəyidir? Salam. Hayır, Salam. Adı yadımdan çıxır. Nə tərsiz? Nə iş görürdün? Məhlən təmizləyirdim. İndi bekarçılıqda evdəyəm. İşə getmirəm. Buraları təmizləyirdim. Odun eləyirdim. Belə. Duruş başlayıda bilsəm? İşlədirəm, yoxdur da ona imkan yoxdur. Amma işlədə bilirsən? Hə, işlədə bilirəm. Olsa hə, eləyərəm, amma yoxumdur. O baltanın yarıram. Maşallah, sənin bu qoçaqlığın, ətrafı qəşəcək. Sağ ol. Bu qoçaq xanımın bu hər işlərini tamaşaçılar görsün. Salih xanım, heyf ki, sizin kimi qoçaq bir insana yardım, ürək açan olmadı. Canları sağ ol. Biz gözləyirdik ki, həqiqətən mən dünən fikirləşirdim ki, sizə bir, heç olmasa bir 1000 manat yardım gələr, amma çox təəssüf. 100 manat cəmli ümumilikdə yardım gəldi. Evet. Onu da ərzaq şəkilində aldıq gətdi ki, uşaqların az qalmasın. Heçdə Allah köməkləri olsun. Qismətdir də. Eləyəndə sağ olsun, eləməyəndə Allah köməkləri olsun. Canları sağ olsun, nə olacaq? Yəni incimirsən ki? Yox, yox, nə incirəm? Ki, oradan bura gəldilər 100 manat. Yox, yox, incimirəm, narahat olmayın. Yəni vəziyyət yaxşı deyil, o yüzdən yardım toplaya bilmədik. Ha cəhd etdik, ha çalışdıq. Həm də tamaşaçılarımız var idi, yardım edənlər. Dedi elə özü qoçaqdır, özü işləyib qazana bilər, borcunu bağlaya bilər. Dedik gərək deyək də. İşləyib, canınız sağ olsun. Onsuz da kasıba bilsən ki, ay da qaradı, gün də qaradı. Heç nə, evi yoxdur, canları sağ olsun. Varır olsaydı, imkanı yaxşı olsaydı, yaxşı yardım gələrdi. Kasıbsan deyə gəlmədi. Evi yoxdur. Amma bəlkə də belə gözləmirdin. Əlbəttə ki, gözləmirəm. Yaxın gəl, səsiniz yaxın gəl, düşün. Yaxından danış. Gözləmirəm, canları sağ olsun, evi yoxdur, nə olacaq? Fikirləşirdin ki, indi heç olmasa 200-300 manat yardım olar. Evi yoxdur, canları sağ olsun, Allah hamının köməyi olsun. Şimdə, zəhmət olmasa gəl ərzaq gətirmişdi. Elbə, nə edin ərzaqa? Qoyduq pəkinə qardaş. Gəl bura, zəhmət olmasa. Az gəldi, ona da bərəkət. Hə, heç nə, çox sağ olun, Allah köməyin olsun. Ümumilikdə 100 manatlıq
Çok sağ olun. Meyvədir, kartoflu, soğandı, ərzaq paketidir. Çok sağ olun. Allah kömək edənlərin, bunu verənlərin buna da şükür. Allah köməyi olsun, evində ruh üstü bərəkəti olsun. Allah canlarını sağlayasın. Qardaş, Allah xeyirxar köməyinizdə dursun. Bu xeyirxar köməklə bizə də yerindən. Allah çarşı var zaman. Anam, kimdir bu? Dedimdir. Anam, yok. Üzür istəyirəm. Dönə dönə. Bu sonra. Bu elə biz bu ailə üçün yardıma gəlmiş, xahiş edirəm. Yox, elə burada gördüm. Yox, elə xahiş edirəm. Bundan aynı almağa gəlmişdim bundan. Bundan aynı onu almağa? Nəsə ayrı şey, paltar var onun yerinə qoymuşam. Xahiş edirəm, bir dənə çəkilişimizdən sonra danışarıq sizlə. Olar mı anam? Çəkilişi qurtaraq sonra sizlə danışarıq. Olar mı elə? Olar, olar. Çünki təlimata uyğun deyil də. Bir şəxsə yardım olunursa, onun problemi işıqlandırılırsa, digər şəxsin çəkilişə müdaxilə etməsi qəti qadağandır. O yüzden xahiş edirəm, biraz sizden sonra vaxt gələr, imkan tapıb sizden de bir əlaqə saxlayıb probleminizi həll eləyək. Deyir ki, bu yazığa kömək görənləri çəkdi, gəlməyir. Canlar sağ olsun. Yenə də bax, kim nə edibsə bunu da veriblər. Allah sağ olsunlar, köməklər olsun. Buna da şükür. Təşəkkür edirəm. Hörmətli izləyicilər, çəkilişimizi başa çatdırırıq. Nə edək? Deməli bu xanımın qismətində buymuş ki, belə yardım olacaq. Amma vaxt gələr, yayda indi sezon olar, yardım gələr. İnşallah. Sən bilirəm, qoçaq insansan, səbirli insansan. İnşallah yaxşı olar. Mən elə bilirəm. Amma mən özüm istəyirəm sizə bir balaca, bir balaca özümün gücüm çatan yardım eləyək. Öz gücümün çatdığı yardımı. Yaxınlığı çəkirsən. Xanımı bir, oradan buna gəlmişdə bir 100 manat olsa kömək eləyək. Çox sağ olun, çox sağ olun. Allah köməyiniz olsun. Qoçaq insansın, mən də qoçağam. Mən də qoçaq insanları çox istəyirəm. Bak bunu sənə. Çox sağ olun. Allah köməyiniz olsun. Allah əvəzinizi versin. Allah başınıza versin. Allah əvəzinizi versin. Çox sağ olun qardaş. Çox sağ olun. Al, al, gəlir hələ. Çox sağ olun. Dəstəyi. Nə təlməsi ləhət. Yaranı sağaldığı 400 manat. İnşallah, yaxşı olar. Buna da şükür. Bu olsun, bir şükür. Buna da şükür. Bunu alın. 500 oldu. Hə, çox sağ olun. Çox sağ ol. Problemi həll eləyər. İnşallah. İnşallah eləyər. Allah qorxun olur. İnşallah. Buna da şükür. Anam, xahiş edirəm sizə qurban olaraq. Qoy olsun 600. Çox sağ ol. Sağ ol. Bəs eləyər? Bəs. Borcunu bağlayır mı təmiz o? İnşallah bağlayar. Özüm də işləyəcəm. Çox sağ ol. Gönlünə görəsin. Onda da 700 olsun. Çox sağ ol. Birində bir. Bir, birində bir. Olsun 800 min. Bəs eləyər? Bizim kafemize. Ede onu geri götürmesin. Bizim de birine ver. 900. Ede vermesem yemin ederim 1000 lira onu. Vallahi şey olsun ey. Çok sağ olun kardeş. Allah köməyiniz olsun. Allah. Eşin elinde ne kadar kulun? Selasmi. Ne kadar oldu? Onu bir daha say. Dəqiq say. 1000 manatdı kardeş. Dəqiq? Hə, 1000 manat. O ne kadardı? 100 manat. Nə qədər olub sən? 1100 manat. Ay, şərə söhbət var mı? Söhbət nə ola bilər? Deməli, Salə xanım, 68 nəfər sizə maddi yardımçı olub indiki ana qədər. Həftənin birinci günü İrlandiyadan Astaralı bacımızla Vestibyonla sizə yardım göndərəcək. Deməli, 1426 manat. 68 nəfər yardım göndərib. Çox sağ olsun. Qardaşlara, bacılara Allah köməyi olsun. Amin. Allah başınızdan töksün. Siz də başda olmaqla. Allah köməyiniz olsun. Ömrünüz uzun olsun. Allah min qat əvəzini versin qardaş. Allah min qat əvəzini versin. Allah köməyiniz olsun. Allah sizlərə dəyməsin. Təşəkkürlər. 1426-dan 1100 manat çıxanda nə qədər qalır? 126. 126. Deməli 326 manatınız məndədir. Deməli, o pulların böyük əksəriyyəti təxminən 950 manat dünən gəlir. Yerdə qalan bugün gəlibdir. Bugündə, yəni bizə də gün ərzində Rusiyadan bir dəfə yardım götürmək imkanımız var. 50 min rubldan yuxarı götürə bilmirik. Limitlə bağlı. Deməli, bugünlərim gəldik ki, gözünüz yolda qalmasın. Çox sağ olun. Allah ona görə bugünlərim, dünənki gələn yardımın, demək olar ki, hamısın
bugünkünde bir ikisi mi de? Yani ümumilikde el niye sevsen? Heyecanlan. Sevinçten. Demek Müsaade Hanım, 1426'nın 1100 manatını verdik, kaldı 326 manat. Çok sağ olun kardeş, Allah köməyiniz olsun. İndi size Allah koysa İrlandiya'dan da Astaralı bacı neçə 100 dolar göndereceği onu özü bilir. O da gelsin həftənin birinci günü. Yani bank işləsin ki, yani burada size verdiğim pulun içinde dollarla da pul gəlibdi. Hələ onu götürməmişəm, özümdə var ididen verdim. Çok sağ olun. O dolları da həftənin birinci günü götürəcəm. İrlandiya'dan gələn yardımlarda və s. Yani kimlər ki yardım edəcək, hamısını cəmləşdirib, gətirib, növbəti dəfə verəcək. İnşallah. Hə, sizə inşallah yay aylarında əgər indi biz görsəm dünən buradan gedəndə biz heç nə gözləmirdik. Bilmirik də, kəsilməmiş qarpızdır. İki dənə qardaşımız var. Biri Ağzabədili qardaşdır, biri Gəncəli qardaş. Onlar bizim kanala ən böyük dəstək olan qardaşlardır. O qardaşlar bildirdi ki, əgər böyük ailəmiz sizə əlavə yardım etsələr, desələr ki, o xanımın evinin yerdə qalan işində biz görək, hər biri 1000 Azərbaycan manatı yardım edəcək sizə. İnşallah, Allah köməklər olsun. Təşəkkür edirəm. Allah köməklər olsun. Çox sağ olun. İcazə verərsən və dinləyərsən, dua edərsən sonda. İnşallah. Bu 68 nəfər kimlərdir? Kimlər dəstək olubdur, məbləğinə qədər deyəcəm, sonda dəstək olarsan. Deməli, ilk dəstək məndən olub 20 manat, 10 manat video çəkən Ruslandan, 500 rubl Podolskidən Ağzabədili qardaş, 2000 rubl Şəmkirli Hikmət, 30 manat Mir Həsən Balanın atası, 20 dedi, 30 göndərdi. 500 rubl Murmanskidən qardaş, 1000 rubl Volqoqraddan İmişli sakini Seymur, 1000 rubul Yevlaqlı Fuad, 1000 rubul Gəncəli Ramil, 1000 rubul Ağcabədi Vəfa, 1500 rubul Arxangeliskidən Gürdüstanlı balası, 500 rubul Bərdəli qardaş, 500 rubul Lənkəranlı Rafət, 500 rubul Ordubad rayonunun Dəstə kəndindən qardaş, 1000 rubul Bir Allah bəndəsi, 500 rubul Murmanskidən Masallı Nasim, 500 rubul Mir Həsən qardaş, 500 rubul Sankt Peterburq şəhərindən Şəmkirli qardaş, 2000 rubul Qulqan şəhərindən Masallı Vugar, 17 manat Bakının Badandaq qəsəbəsindən Müsal, 1000 rubul Samuxlu qardaş, 10 manat Səbuhu Cabbarlı, 1000 rubul Şəmkir rayonunun Seyfəli kəndindən Səhman, 20 manat Bakıdan Ağdam sakini Sahib, 500 rubul Moskvadan Hacıqabullu Azad, 500 rubul Krasnariskidən Afşarlı Taley, 500 rubul İlham əmi xanım izləyicilərin adından, 500 rubul Biryaniskidən Əhliman əmi, 1000 rubul Ufadan Cəllabatlı Sənan, 20 manat Nazlı xanım, 500 rubul Tümen şəhərindən Firdos əmi, 10 manat Hacıqabı sakini Qızılbarmaq Elgün övladları Okan Fidanbalalar adından, 500 rubul Samaradan Qəbələ sakini Ayaz, 10 manat Bir Allah bəndəsi, 1000 rubul Novosibirdən Bərdə sakini Türkan bacı, 10 manat Bərdəli Zavid, 1000 rubul Göygöl rayonunun Aşıqlı kəndindən qardaş, 10 manat Bakının Şübələn kəndindən qardaş, 1000 rubul Güllü anamızın adından, 10 manat Gürdüstanlı qardaş Elit Balan adından, 10 manat 5000 rubul, üzr istəyirəm, 5 manat Masallı Anar, 2000 rubul Şəmkir sakini Nonu balamız, 10 manat Bakıdan Məşədi qardaş, 320 manat Ülkar Ümit balaların adından. Deməli, əzizlərim, Elvinə göndərilən 20.000 rubuldur. Yəni ki, 340-ı qardaşımız xahiş edib ki, perevod elə Müsalə xanıma. Onun qardaş bildirib ki, yəni Elvinə gələndə rubul 17 idi. Yəni 340 manatın 20 manatın qardaş xahiş edib benzin tökərsən, yerdə qalan 320-nin də 20-sinə uşaqlara meyvə, mən də meyvə ilə bərabər kartof soğan almışam, 300-ünü də yazmışam, bax bura hesaba. 500 rubul Sərxanlı Faik, 5 manat Şamaxıdan Royal Usta, 1000 rubul Gədəbəy rayonunun Arıqdam kəndindən qardaş, 5 manat Kamran Əbdül Qasım,
500 rubl Ufa'dan Cəllabatlı Ramiz, 20 manat Lənkərandan polis qardaşımız, 500 rubl Gəncəli Azər, 500 rubl Masallı rayonunun Qızıl Ağaz kəndindən Elibalan adından, 400 rubl Gürcüstanlı bir Həmzət, 500 rubl Sankt-Peterburq şəhərindən Ağdamlı qardaş, 1000 rubl Tərəkəmə Bəhruz, 1000 rubl Ayla Rubabə balalarımızın adından, 500 rubl Gürcüstanlı bir Allah bəndəsi, 10 manat Cəllabatlı Qazi Mehdi, 50 manat Kitaydan Mili, 50 manat Kitaydan Mili, yəni Moskva şəhərindən Mili, 50 manat Kitaydan Nəsimi, 4000 rubl Zaur Səməd qardaşlar, 20 manat 5 manat Bakıdan Məşədi Fərid, 1000 rubl Ağcabədi Şamu, 50 manat Türkiyədən Rəşad abi, cəm halda 100 dollar göndərmişdi. Bayaq qeyd elədiyim 50 manat Müsailə xanıma, 50 manat Arif qardaşa, 50 manat Zeynəb bibiyə, 20 manat yol pulu, benzin pulu, 10 manat Göyçaydan Haciyev Ruslan, 1000 rubl Şəmkir rayonunun Qaraçəmir kəndindən qardaş, 500 rubl Ufadan Cəllabatlı Kamal və 2000 rubl Nakotka şəhərindən Masallı rayonunun Karlovka kəndindən qardaşımız. Qeyd elədiyim ümumi vəsaitlər 40.500 rubl, 40.500 rubl, 697 manat. Yəni bu 697 manat, bəli. Bu da eləyir cəm halda 1426. Onun 1100 manatını ödədik, yerdə qaldı 326. İnşallah növbəti yardımlar da 2-3 gün ərzində sizin xeyrinizədir. Yəni bu 2 gün, 3 gün nə qədər ki vaxt uzanırsa, bu sizin xeyrinizədir. Qardaşlarımız yardım edər, əlavə yardımları da gətirib çatdırarıq. Halal-halal xoşunuz olsun. Bütün qardaşlara, bacılara, qardaşlarımıza Allah kömək olsun, ömrü uzun olsun, canı sağ olsun. Allah onları dardan qutarsın. Allah onların balalarına dəyməsin. Mənə kömək elədilər, əl atdılar. Allah onların başından töksün, ömürləri uzun, canları sağ olsun. Qardaş, başda siz olmaqla Allah köməyiniz olsun. Allah min qat əvəzini versin. Həmişə dualarımız üstünüzdədir. Sizin də, mənə kömək edənlərin də, əl açanların da, mənim səsimi eşidənlərin də Allah onların səslərini eşitsin. Allaha hamınız əmanət olun. Allah sizin köməyiniz olsun. Çox sağ olun. Hacım, minnətdaram. Gördüm bizim qeyrətli qardaşlarımız, zəhmətkeş analara, zəhmətkeş bacılara, ailəsinin qədrini bilənlərə, özü üçün çalışan, ailəsi üçün çalışanları görsən yarıda qoymur. Çox sağ olun. Bir gün ərzində, bir gün ərzində bu qədər reaksiya varsa, deməli sən artıq o xoşbəxt insanların onların sırasındasın. Sağ ol qardaş. O dünən çəkilişin altından çoxlu yazılar yazıblar. Allah onların köməklərini hamısını oxudum. Allah köməkləri olsun, ömürləri uzun olsun. Onların hamısının əllərindən öpürəm. Çox sağ olsunlar dəyər verdikləri üçün. Allah köməkləri olsun, ömürləri uzun olsun. Allah onları qorusun, hamısını qorusun. Hamısını oxudum. Təşəkkür edirəm. Sözümüz də sözdü. Kreditin qutaranına qədər ayda 100 manat, 150 manat sizə ərzaq yardımı kömək eləyəcəm ki, krediti qutar. İnşallah. Gədəbəy rayonunun Arıqdam kəndindən bir qardaşımız, 1000 rubl göndərən qardaşda bir məsləhət edib. Elə istəyirəm ki, o məsləhəti efir vasitəsilə sizə çatdıraq. Qardaş bildirir ki, onsuz da atasından işıq gəlir. Özü də odun yandırır, odunu da var. Qardaş deyir ki, bacıya denən, məsləhət bilərsə, aparıb o 1200 mark borcum var, deyirsənə 4 ayım qalıb, 600. Ay, sağ ol. Qardaş deyir, məsləhət bilərsə, bacı, gedər bankın bağlayar ki, elə, işi yüngül olar. Qalar bir dənə o 400 neçə mark borcu. Ay, sağ ol. Ona da biz kömək eləyərik. İnşallah, elə yaxşı olar. Necə bu kreditdən, valla gecəm gündüzüm yoxdur, 2-3 gün qalmış deyirəm, ay Allah, sən özün getir, istəmirəm yalancı çıxan. Bankdır, adam da etibar edib verib, özə bacımın yoldaşıdır, sağ olsun, evə görə kömək elədi. Yaxşı olar, razıyam, odun yandıraram, amma borçlarımı veririm, ona razıyam. Afərim, afərim sizə, inşallah. Gətirmişəm, yenə də gətirəcəm odun. Bax, qəhərə, vallah yenə deyirəm, çox şey ola bilər sizin üçün. İnşallah. Sən borçlarını bağla 1200 manat, 1000 manatı saxla. 2-3 gündən sonra, 2-3 gündən sonra yenə gələcəm. Bəlkə elə 1000 manat da gətirəcəm. İnşallah. Bilmək olmaz. Allah gəl olar ki, bir qardaş sənə 1000 manat göndərə. Allah o qardaşlara. Bütün borçlarını bağla. İnşallah. İşığını qazına dəymə. Heçnə. Elə odun yandırsan da, işıq da atam verir. Hə, atam verir. Olar ki,
yardım çox gələr. Qardaşlarımız deyər ki, elə o pullan da evinin yerdə qalan işin görür. Heç nə. İnşallah. Amin. Verər özünə, özün də evinin yerdə qalan hamamını, ayaq yolunu, nə bilim, bax bu koridorunu hamısını düzəltdirərsən. İnşallah. Görərsən inşallah. Ki, arxanda böyük bir bə, ordu dayandı. Allah sizə dəyməsin. Allah sizin köməyiniz olsun. Həmişə dualarımız da üstünüzdədir. Allah sizə dəyməsin. Hamınızın Allah köməyiniz olsun. Allah o pulu göndərənlərin canını sağ eləsin. Amin. Onun çoxunu versən nə cürümlə pul qazanır. Qarda, soyuqda, marozda pul qazanır. Allah onlara dəyməsin. Canları sağ olsun. Amin. Allah başlarından töysün o insanların. Çox zəhmət çəkdin, çox qeyrətli qızsan. Çox sağ olun qardaş. Kəndinizdən də maraqlandım. Dünən gedəndə də maraqlandım. Çox sağ olun. Dünən sizin kənddən bizə çox adam zəhər, hətta Rusiyadan zəhər vurdular ki, o uşağı biz tanıyırıq, o uşaq anadan doğulan gündən əziyyət keş, zəhmət keş olur. Elədir, İlin günün bu vaxtı böyük bir iş görmüşsən. Çox kişilərə sən bir nümunə göstərdin. Bunu mən yox, bunu yardım edən, sizə yardım edən qardaşlar dedi ki, o bacını bəzi o kişilər var, o gövdəsi yoğun kişilər. Ekran qabağında ağlayıb, sızıldayıb, xəstəyəm, kömək eləyim, balalarım yetim qalmasın, sizə qurban olum. Bax, dedi o bacını tez-tez çək, onlara göstər ki, görün, yarınızın yarısı, biləyiniz boyda bir qız, qadın tək başına üç yerdən kredit götürüb, ev dikib, ev ucaldıb. Gör, nə qədər insanlar qarşısında ucaldıq, gör, nə qədər insanlar sizin bu əziyyətinizi, bu zəhmətinizi dəyərləndirdi. Çox sağ olun. Allah onların köməyi olsun. Onların ömür uzun olsun. Allah onlara dəyməsin. Dəyər verdikləri üçün, hər şeyi gördükləri üçün. Allah hamınızın köməyiniz olsun. Siz, başda siz olmaqla qardaş. Ömrünüz uzun, canınız sağ olsun. Təşəkkür edirəm. Sağ olun qardaş. Allah razı olsun. Halal halal xoşun olsun. Anabın südü kimi halalın olsun. Sağ olun qardaşım. Hörmətli izləyicilər, bir daha sizlərdən xahiş edirəm. Kim bacıya, Salə bacıya yardımçı olmaq istəyir, etsin. Yəni sevə-sevə, bir gündə iki dəfə bu aliyə yardım göndərsələr, hər ikisində sevə-sevə gələrəm. Tək ki, bir zəhmətkeş bacımıza, tək ki, bir çalışan, əziyyət çəkən bir bacıya biz dəstək olaq, onu ayağa qaldıraq, təkan verək. İnsan, dünən də dedim bu sözü, təkrarçılıq olmasın. Vəllin papağın əlinin başına, əlinin papağın vəllinin başına qoyub, bu qədər iş görüb. Bunu yəni Allaha and olsun, böyük qiymətləndirmirik biz. Və biz də əlimizdən nə gəlir qardaşlarımız? Bax, bu bacı üçün 1200 manatı qazanmaq çox çətindir. Amma bizim hər birimizin 10 manatımızla çox asatdır. Gördünüz, 68 nəfərin dəstəyi ilə. 68 nəfərin dəstəyi ilə bacının demək olar ki, 2 banka olan krediti demək olar ki, bağlanmaq üzrədir. İndi inşallah 2-3 gündən sonra yenə pul gətirəcəm. Ən azı 500 manat gətirəcəm. İnşallah. Ən azından. İnşallah. Gedərsən, 2 bankını bağlayarsan, qardaşlarımız da arxayın olar ki, artıq sən çöldən qazandığın pulla balanı saxlayarsan. Biz də əlimizdən nə gələrsə, yardımımız da olanda, oruçluq ayında da mütləq yardımımız olacaq. Yəni bu barədə narahat olun. Çox sağ olun. Hə, qaldı da ki, ayda bir dəfə, iki dəfə yerə deyirəm, yardım gətirəcəm. Çox sağ olun. Qardaş. Sənə təkan verəcəyik. Çox sağ olun. Peşənin nəzarətindəsən. İnşallah. Həqiqətən, mən Quran hərfi. Qardaşımıza dəyməsin. Dünənlərin buradan gedəndən evə qədər sizin o videonuzu, sizin orada bir çıxışınız ki, o deyil. Ev yoxdur, o ac qalmağımı heç kim bilmir. Amma borcu verməsəm, hamı biləcək ki, kim sallatmışam, borcu vermirəm. Allah hamı da olsun. Ac qalmağımı heç kəs bilməz. Düzdür. Amma boşdu olmağımı hər kəs bilər. Elə günüm olub, heç nə almamışam, amma fikirləşmişəm ki, filan ay krediti verməliyəm, onu verməliyəm. Ev yoxdur, onu heç kim bilməyəcək, amma qoy bankda mazək gəlməsin ki, xanım, niyə borcunuzu, ya yezdəmizə nəsə söz gəlməsin, niyə gəlsin, mənim bacım oradadır. Bacının bu güvəni el içində, cəmaat içində, bank içərisində, sovetlik içərisində, baxın, bacısının Yeznən, bir də Yeznəyin qardaşı. Götürəndə yadda, bax, görün, qadına nə qədər inam etibar edirsə, öz adına bankdan pulu götürür, verir ki, ev tiksin. Kömək elədilər Allah, hamının köməyi olsun. Amin, amin. Etibar elədilər, çoxsa. Mən də o etibarı qırmaq, itirmək istəmirəm, etibarımı itirmək istəmirəm. Elə bağla inşallah o kreditini. İnşallah, amin, inşallah. Allahın köməkliyini. İnşallah, hələ o da kreditini bağlayacaq. Sən ümumiyyətçi kreditinin hamısını bağlayacaq. İnşallah. Pul gəldikcə kom gətirəcəm. O bütün 2000 nə qədərdir? Hə.
Yani o yüzden çöm aparsak laf aşağı düşer. Faiz düşer. Faiz düşer aşağı da işe. Düz değilsin. 19 aylıkta yine faize çoktu ama tez versem aşağı olacak. Yani bir günde Allah yetire yani İnşallah, her şey olabilir. Eyle bir kardeşimiz olarak ki bir başa size 100 bin rubur gönderer. Getirir kreditini de bağlayarsan. Elə bu qoçaqlığından sən test et çəkmək lazımdır. Vallahi. Rəngi bir sən nə qədər açılmışdı qadın. Hı? Qadının bir sən rənginə qədər açılmışdı. Amma sən Allah gözləmirdin ki, əli boş qaydarıq. Yox, amma ürəyimə dammışdı ki, Allah yetirəcək, siz kömək olasınız. Siz də dediniz, dedim ona da şükür. Dediniz 100 manat, 80 manat yığılıb. Əlim tutdum göy dedim ay Allah sağ qurbanım ona da o da mənim üçün böyükdür. O pul da mənim üçün böyükdür. Çünki mən o pulu o qədər çətinliklə qazanmam ki, o qədər çətinliklə ona da şükür edirəm. O pula da sevinirəm, o günümə də sevinirəm. Şükür büyük ki günümüzə. Əlbəttə ki çox çox şükür. Çox sağ ol Fərman. Sağ ol. Çox sağ ol. Halal xoşun olsun. Sağ ol. Əzizlərim, video çəkilişimizi başa çatdırdıq. Hər birinizdən xahiş edirəm videomuzu bəyənin. Paylaşın ki, daha çox insanlar bu kimi gözəl çəkilişlərimizdən xəbərdar olsunlar. Bütün gün səhər-səhər tezdən dururam, dizimi qoyuram yerə Allaha yalvarıram ki, ay Allah, mənim canımı can ver, azaramayım, camatın borcunu verim. Allah haqqı, Quran haqqı, Allaha yalvarıram ki, mənə sağlıq ver, heç kim yanında göz körgəl olmayım, hamının borcunu verim. Deməsinlər ki, tək qadındır, Allah da bizi pul aldı, vermədi. Evi yoxdur, o ac qalmağımı heç kim bilmir. Amma borcu verməsəm, hamı biləcək ki, kimsə aldatmışam, borcu vermirəm. Allah hamı da olsun.